prokurorluq sizə qarşı cinayət işi qaldırılıbdır. Buna bağlı fikirlərinizi bölüşsəydiniz bizim üçün maraqlı olardı. Tamamilə əsassız uydurma ittihamlar əsasında qaldırılıb bu cinayət işi və açıq şəkildə onu göstərir ki, bugünə qədər mənə qarşı aparılan kampaniyanın arxasında əslində hakimiyyət dururmuş və məqsəd siyasi baxımdan məni sıradan çıxarmaq idi. Və çox təəssüf edirəm ki, bir çoxları da işin mahiyyətini bilmədən bu planın həyata keçirilməsində bir vasitə rolunu oynadılar. Ancaq zaman keçdikcə hər şey aydın oldu, üzə çıxdı və heç bir əsas olmadan uydurma ittihamlar əsasında bu cinayət işinin qaldırılması onu göstərir ki, məqsəd əvvəlcədən elə məni sıradan çıxarmaq olub. Sadəcə olaraq bunun müəyyən bu belə deyək də mərhəm xüsusiyyətini nəzərə alaraq bu məsələlərlə bağlı mən mətbuatda geniş açıqlama vermədim, detallara varmadım və bunu doğru hesab eləmədim. Yəni, öz qüruruma sığışdırmadım bu məsələlərin səfəratına varam. Ancaq sadəcə olaraq onu bəyan edirəm ki, bəyan etdim ki və hər zamanda ki, bunlar tamamilə əsassız ittihamlardır və məqsəd mənim siyasi baxımdan sıradan çıxarmaq olubdur. Yəni, bu mənim siyasi mövqeyimə görə olan təzyiq olub və bu işdə bilərəkdən və bilməyərəkdən rol alanlara görə də təəssüf edirəm. Fod bəy, son sualım sizə tamamilə bilirəm ki, sizin ailə məsələnizi açıqlamaya da bilərsiniz, amma bu məsələdən sonra Selcan sizinlə əlaqə saxladı mı? Yox, heç bir əlaqəmiz olmayıb. Siz necə görürsünüz, bu prokurorluğun sizə qarşı qaldırdığı cinayət işində sizin öz övladınızın günahı var mı? Ya bu barədə mən açıqlama vermək istəyirəm.